Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni bir işimiz var. Louis Vuitton markasına aid olan krasovkamız var. Bu krasovkanı müştərimiz rəngini bərpa eləmək üçün diqqətlə baxsaz, bu hissələrində rəngi getmiş yerləri var və ümumi olaraq ayaqqabının dəri olan hissələrinin hamısının rəngi gedib. Rəngləri bərpa olunacaq. Baxın, bu tərəflərində də rəngləri getmiş hissələri var və bunun ən böyük problemlərindən biri də boğazının parçası həm saralıb, həm də cırılıb. Bu hissəni təmizləri ilə bərpa eləyəcəyik inşallah. Həmçinin də bu hissə tayında da diqqətlə baxsaz, üstündə cızıq yerlər var və rəngi getmiş hissələri var. Həmçinin dilində də və ümumi olaraq ayaqqabının demək olar ki, hər bir tərəfində rəngi getmiş, soyulmuş yerləri var. Bunların hamısını yeniləyib müştərimizə təhvil verəcəyik. Həmçinin də bunun da boğaz hissəsini təmizləri ilə bərpa eləyəcəyik. İstifadə çox olduğu üçün ayaqqabı biraz çox pis vəziyyətdə qalıb. Və bunun inşallah yeni bir vəziyyətini sizlə paylaşacağam. Sizlərin də belə restavrasiya, rəhlətmək istədiyiniz ayaqqabılarınız varsa, buyurub bizlə əlaqə saxlaya bilərsiniz. Salam bir daha dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Söz verdiyimiz kimi Louis Vuitton markasına aid olan krasovkamızı ümumi olaraq restavrasiya elədik. Burun hissələrində və ümumi olaraq ayaqqabının dəri olan hissələrində rəng getmiş yerlər var idi. Onların hamısının rənglərini bərpa elədik yüksək keyfiyyətdə. Həmçinin bunun boğaz hissəsində parçası cırılmış və saralmış idi. Parça boğaz hissəsini təmiz dəri ilə, ağ dəri ilə bərpa elədik. Həmçinin də bu tayında da eyni işlər gördük ayaqqabımızda. Bunun da boğaz hissəsini təmiz dəri ilə bərpa elədik. Sizlər də ayaqqabılarınızda belə bir möhtəşəm dəyişiklik istəyirsinizsə, buyurub bizlə əlaqə saxlaya bilərsiniz.